Məktəb direktorlarının 58%-nin əmək haqqlarında artım görünür. 2500-ədək şagird sayı olan məktəblərin rəhbərlərinin aylıq maaşı 2500 manat təşkil edir. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev media nümayəndələri üçün keçirdiyi brifingdə dedi. Deməli, ümumilikdə 51 baldan daha yuxarı nəticə göstərən müəllimlərimizin sayı bu 3163 nəfərdir. Onların orta net əmək haqqı, yəni vergilər ödənildikdən sonra 831 manata qədər qalxıb. Digər 48% deməli müəllimimiz, bunlar 5624 nəfər, onlar 30-50 bal arasında toplayıb sertifikasiyadan keçmiş müəllimlərdir. Onların əmək haqqı 686 manat civarındadır. Və təbii ki, sertifikasiyadan keçməyən müəllimlərin maaşı dəyişməyib, onlar 623 manat alırlar. Yəni orta hesabla biz təxminən 200 manata qədər əlavə görürük və yaxud 20% artım. Yəni bizim sertifikasiya cəlb etdiyimiz müəllimlərimizin deməli orta əmək haqqısı, yəni hamısı bir yerdə, bütün keçən müəllimlər, keçməyən müəllimlər son aylarda deməli biz müvafiq ibtidai sinif müəllimlərinin əmək haqqısında 20% təxminən artım görürük. Amma bununla belə mən istərdim digər statistikanı da paylaşım, belə ki bu da ötən dəfə bununla bağlı sizinlə bir təqdimat oldu, mən göstərdim. Müəllimin əmək haqqısının bağlı olduğu digər məsələ onun saatlarıdır. Belə ki, sertifikatlaşma prosesində iştirak edən təxminən əsasən, yəni müəllimlərimiz 18 saatdan 24 saat arasında dərs deyir. 75% belə müəllimimiz var. Onların deməli 35% artımdan sonra əmək haqqısı 856 manatdır. Əgər müəllim 24 saatdan çox dərs deyirsə, bu halda net əmək haqqısı sertifikatlaşmada əgər 35% əlavə ilə ən yüksək belə deyək kateqoriyada orta hesabla 1140 manat əmək haqqı alır. Nazir həmçinin vurğuladı ki, təhsil müəssisələrinin istilik təminatı ilə bağlı vəziyyət qənaət bəxşdir. Təhsil müəssisələri üzrə 5745 təhsil müəssisəsindən Azərbaycanda, yəni bu ümumi təhsil və məktəbə qədər təhsil müəssisələridir. Bunlardan 508-i dizellə, yəni dizel yanacağı ilə, 445-i elektrik işığı ilə, 2034-ü odunla, 2758-i qazla qızdırılır. Hal-hazırda bizim deməli bu illəri 1652 məktəb təhsil nazirinə müraciət edib, müəssisə daha doğrusu müraciət edib və biz onların bizə müraciət olmuş bütün məktəblərdə istilik sistemi təmir edilib. Hal-hazırda iki tipli problemimiz ola bilər. Problemlərin böyük bir qismi, yəni müəssisə sayı 5745 olduğuna görə, yəni hansısa müəssisələrdə artıq sistem, belə deyək, istilik sistemi qoşulduqdan sonra müəyyən nasazlıqlar ortaya çıxa bilir və onlar dərhal aradan qaldırılması ilə bağlı iş görülür. Məktəblərə dərsliklərin çatdırılması ilə bağlı yaranmış problemlərdən danışan Emin Əmrullayev qeyd etdi ki, hazırda bütün dərsliklər məktəblərə çatdırılıb və heç bir problem yoxdur.